Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâigi ecma'in. Ba'isil enbiya'i vel mursalin. Hâligis semavati vel arazin. Summes salatu ve selamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gâsim-i Mustafa Muhammed. Sallallahu aleyhi ve âlihi ve sellem. Ve âlihi tayyibine tahirine el-ma'sumin. Ve la'natullahi ala e'adaihim ecma'in minel ana ila qiyami yevmiddin. İlk önce azametli İslam peygamberinin ve İmam Hasan aleyhisselamın vefatı ve şehadeti münasebetiyle bütün Müslümanlara başsağlığı veririm, başta İmam Zaman ağa olmaqla. Allah bizleri Peygamberin əxlaqıyla əxlaqlananlardan qərar versin inşallah. İnsanın əsl sərmayəsi imandır. İman əsl insanın əlində olan sərmayədir. Və insanın əsas vəzifəsi yaşayışında, dünyada budur ki, o imanı çoxaltsın, o imanı artırsın. Gerek koruyasan, şeytan onu elinden almasın. Mümkündür ki, illerle yığdığın, topladığın o iman bir anın içinde elinden çıksın. İman belə bir sermayedir ki, zähmetlerle, böyü-böyü zähmetlerle toplanar, ama elden çıkması bir anın içinde baş verə bilər. Bir gafletle, insanın bir səhviyle, şeytana bir dəfə uymasıyla görərsən ki, o illərlə topladığın əlindən çıxdı. Ona görə diqqətli olmaq lazımdır. İnsan imanda nə qədər qabağa getsə, o qədər də mənəvi aləmdə yüksəlir və yüksəldikcə də o mənəvi aləmin cazibəsi insanı tutur, insanı çəkirlər, aparırlar yuxarı. Sən İmanının üstündə çalışdıqca o cazibə yaranır, o cazibə artmağa başlayır. Mənəvi aləmdə nə qədər qabağa getdikcə insanın içərisini dəyişirlər. İnsanın daxili dünyasını dəyişirlər. İnsanın baxışını dəyişirlər. Görürsən, əvvəl təkəbbürlü adam idi. İndi təvazökar adam olur. İnsanın artıq baxışını dəyişiblər, için dəyişiblər. Əvvəl yaraşdırmazdı heç özünə o hərəkətləri, indi ləzzətlə edir, indi fəxr edir o təvazökarlığı ilə. Əvvəl dikbaş idi, indi təvazökar adamdır. Əvvəl aşıq olub gedib günah edirdi, indi aşıq olub gedib ibadət edir. İnsanın baxışını dəyişirlər və axırda insan elə bir həddə gəlib çatır ki, özünə məxsus artıq heç nəyi qalmır. Öz istəyi qalmır, öz baxışığı qalmır, öz iradəsi qalmır. Hətta düşüncəsinin kökündə, bütün düşüncəsinin kökündə gəlib İslamın mənafəyi durur, İslamın mənfəəti durur. Gəlib bir sözlə gəlib minna əhləl beyt məqamına yetişir insan. O mənəvi aləmdə yüksəldikcə. Bu bir hədis deyil ki, məsələn, Peyğəmbər deyir, Salman minna əhləl beyt ki, bizdəndi. Bu bizdəndinin mənası budur ki, yəni bu bir məqamdır. Bir məqama gəlib çatıb ki, bizə oxşuyub, bir məqama gəlib çatıb bizim kimi düşünür, bir məqama gəlib çatıb bizim kimi danışır, bir məqama gəlib çatıb qəzəblənəndə özün bizim kimi aparır, nəfs hücum eləyəndə özün bizim kimi aparır. Bu, böyük bir məqamdır insan Peyğəmbərə bənzəmək. Ancaq bu deməkdir ki, məsələn, paltarı Peyğəmbərin paltarını oxşadasan, Peyğəmbər geyindiyi rəng geyinəsən, Peyğəmbər saçını necə eləyib ocur eləyəsən, saqqalını necə eləyib ocur eləyəsən, bu bir zahiri tərəfidir. Mənəvi tərəfindəki Peyğəmbər deyir, məsələn, Salman bizə oxşuyur, bizdəndir. Yəni, hər sahədə biz, məsələn, o hadisələrə necə reaksiya verirdiksə, Salman da elə bizə oxşar bir, məsələn, reaksiyalar verir. Mənim kimi olub, Peyğəmbər kimi olub. Bu, çox uca, çox böyük bir məqamdır bu hədis. Necə ki,
düzdü peyğəmbərə oxşamaqla gedib peyğəmbər kimi olmayacaqsan. Məsələn, dəmiri gətirərsən, qoyurlar odun yanına, odun üstünə bir müddət qalır. Görsən ki, bir müddət qalandan sonra o odun yandırma xasiyyəti, xüsusiyyəti keçir dəmirə. Artıq dəmir də yandırır. Amma o demək deyil ki, dəmir od olub, od onun zatındadır. Yox, odla ünsiyyət tapdığına görə odun xüsusiyyəti keçib dəmirə. Necə od yandırardı, indi dəmir yandırmağa başlayıb. Ona görə insanların içərisindəki ən üstün şəxsiyyət, ən üstün yaradılış, yaranmış insan ki, peyğəmbərdir ki, peyğəmbər insaniyyətin ən ali nöqtələrini fəth eləyib və bütün yaranmış insanlar da hamısı peyğəmbərin kölgəsindədir, kölgəsinin altındadır. Ona görə peyğəmbər gəlir, deyir, ənə əvvəlül muslimin. Bu, bir üstünə qədər əzəmətli cümlədir. Peyğəmbər deyir, mən ən birinci müsəlmanam. Çox qəribədir. Peyğəmbər Allaha təslim olmaqda birinci insandır. Zaman və məkan baxımından yox. Zaman və məkan baxımından Peyğəmbər ən axırıncı gəlib. Peyğəmbərlərin ən sonuncusudur. Amma axırda gəlib, əvvəl, özündən əvvəldəkilərin hamısını fəth edib, keçib gedib. Axırda gəlib, imanda hamını keçib gedib. Allaha təslim olmaqda Peyğəmbər hamını keçib gedib. O dünya üçündür ki, məsələn, insan əvvəldə olsa, axırda ola bilməz. Axırda olsa, əvvəldə ola bilməz. Bu dünya işləri üçündür. Mənəvi işlərdə, axirət işlərində belə deyil. Mümkündür insan axırda gəlsin. Əvvəldə olanların hamısını keçib geçsin. Ona görə də Allah Peyğəmbəri tərifləyəndə gəlir onun əxlaqını tərifləyir. Peyğəmbər elə bir həddə gedib çatıb ki, Allah Peyğəmbərin əxlaqının əzəmətini qəbul edir. Allah qəbul edir ki, mən qəbul edirəm Peyğəmbər, sən əzəmətdə əxlaq sahibisən. Sən həm elmin böyükdür, həm əxlaqın böyükdür. Və innəkə lə'alə xuluqin azim. Hədisdə var, bir nəfər gəldi, bir yahudi gəldi ikinci xəlifənin yanına. Yahudi alimi idi. Gəldi xəlifənin yanına, dedi ki, mənə Peyğəmbərin əxlaqını vəsf elə. Bu hədis gözəl hədislərdəndir. Mən istəyirəm ki, sizin Peyğəmbərinizin əxlaqını bilim, görüm bu. Bunun əxlaqın mənə vəsf elə. Xəlifə dedi ki, bu işdə gərək Bilalın yanına gedəsən. Bilal daha yaxşı bilər Peyğəmbərin əxlaqını, daha yaxşı vəsf eləyər. Deyir, getdi Bilalın yanına ki, dedi, o məndən yaxşı vəsf eləyər. Gəldi Bilalın yanına, dedi ki, məni xəlifə göndərib, istəyirəm Peyğəmbərimizin əxlaqını mənə vəsf eləyəsiniz. Bilal dedi, mən vəsf eləyə bilmərəm, gedək xanım Zəhranın yanına. Peyğəmbərin əxlaqını görək Zəhra vəsf eləsin. Zəhra tanıyıb Peyğəmbər kimdir? Zəhra bilir o əzəmətdə əxlaq ki, Allah deyib, o əzəmətdə əxlaq nədir? Necə bir şeydir? Gəldilər xanım Zəhranın yanına, dedilər ki, bu istəyir Peyğəmbərin əxlaqını, bunu vəsf eləyəsiniz. Xanım Zəhra məsələnin mənbəyini göstərir. Buyurdu, Əlinin yanına gedin. Əli gərək Peyğəmbərin əxlaqını vəsf eləsin. Bu hədisin burasından məlum olur ki, bura artıq, bu nöqtə artıq sözün bitdiyi yerdir. Artıq buranın, burdan o tərəfə söz yoxdur ki, Əli deyəcək. Dedi, mənə Peyğəmbərin əxlaqını vəsf elə. Həzrət Əli əleyhissalam dedi, dünyada olanları mənə vəsf elə. Bu dünyada gördüklərini, bu dünyanın genişliyini, əhatəsini, ulduzları, qalaktikaları, bunları mənə vəsf eləyə bilərsən. Deyir bu yahudi alim, dedi ki, mən dünyanı vəsf eləyə bilmərəm sənə bu qalaktikaları, bu ulduzları, bu yerin altını, sudakı, Allah bunları ki, bu dünyada yaradım. Mən vəsf eləyə bilmərəm bunu.
Həzrət Əli əleyhissalam buyurdu, bu genişliyə malik dünya haqqında ki, sən deyirsən ki, mən çox acizəm bu boyda dünyanı vəsf eləyim. Allah sənin bu aciz olduğun, vəsf eləyə bilmədiyin dünya barəsində buyurur, mətaud dünya qəlil. Bu dünya çox belə balaca, az bir şeydir. Bu dünyanın mənfəəti, bu dünyanın faydası çox azdır. Sənin əzəmətli dediyin şeyə Allah az deyir. Allahın az dediyini sən saymaqda acizsən, sən vəsf eləməkdə acizsən, amma onun əxlaqına gəlib çatanda Allah buyurur, İnnəkə lə'alə xuluqin azim, sən əzəmətli əxlaqa sahibsən, Allahın əzəmətli dediyi bir şeyi vəsf eləmək olar. Allahın az dediyi bir şeyi vəsf eləyə bilmirsən, əzəmətli dediyi bir şeyi necə vəsf eləyə bilərsən? O peyğəmbər budur. Əxlaqı bütün dünyadan böyük. Bütün dünyanı əhatə eləyə bilər onun əxlaqı. Bütün dünyanın əhatəsindən genişdir Peyğəmbərin əxlaqı. Dünyanı vəsf eləmək mümkündür. Və bunlar Allah tərəfindən az adlandırılırsa, az hesab olunursa, Peyğəmbərin əxlaqını kim vəsf eləyə bilər görəsən? Cəbrail, Mikail. Özü çarəsizdir Peyğəmbəri vəsf eləməkdə. Ona görə bizə deyiblər, bu qədər əzəmətli bir əxlaqın müqabilində bir bəhanə tap səni cəzb eləsin. Bir bəhanə tap Peyğəmbərin əxlaqı səni cəzb eləsin, dəyişsin. Onlar bəhanə axtarırlar bizi dəyişmək üçün. Peyğəmbər bu cür bir şəxsiyyətdir. Ayəsi, Quranda bunun ayəsi də var ki, Peyğəmbər bəhanə axtarır ümmət üçün. Balaca bir əməl eləyin, bizə deyiblər, sadiq olun, sədaqətli olun, o əməlüzdə sadiq olun, o əməlüzdə xalis olun, balaca əməllə. Peyğəmbərin diqqətini cəzb eləyir o balaca əməllər. Bizim bəlkə də inanın Allaha, sadə baxdığımız əməllər var, adi baxdığımız əməllər var. O əməllər Peyğəmbərin görsün əxlaqını, Peyğəmbəri cəzb eləyir. Hədisdə var. Sübh vaxtı idi. Peyğəmbər səhabələrinə dedi ki, indi məscidə bir nəfər daxil olacaq, bir nəfər məscidin qapısından içəri girəcək. Elə bir şəxs daxil olacaq ki, Allahla özü arasında bir ticarət eləyib, o qədər xeyir qazanıb ki, heç kim onun qədər xeyir qazanmayıb. Deyən Peyğəmbərdir, xəbər verən Peyğəmbərdir. Hamı məscidin qapısına baxır, görürüm, ilahi, bu kim girəcək bu məscidin qapısından? Kimdir bu sübh vaxtı bu ticarət eləyib axı? Görülür bir sadə bir qoca kişi, gəldi girdi məscidin qapısından içəri, daxil oldu, istəyir namaz qılsın. Gəldilər, yaxınlaşdılar, dedilər, sən sübh vaxtı neynəmsən? Ki, Peyğəmbər səndən danışır bayaqdan. Dedi, heç neyləməmişəm. Dedilər, ola bilməz. Ola bilməz, Peyğəmbər deyə xəbər verəm. Peyğəmbər deyibsə, mütləq bir əməl eləmsən. Bir fikirləş gör, bir şey eləməmsən evdən çıxıb məscidə gələndə. Dedi ki, məscidə gələndə, məsciddən qabaq getdim, Həzrət Əliyinin evinin yanında, qapısının yanında dayandım. Həzrət Əliyinin qapısını döydüm. Qapısını döyəndən sonra dedim, Əssəlamu əleyk, ya əmir əl-müminin. Bir dənə salam verdim Əliyə. Peyğəmbər deyir, dedi, Allah sənə o qədər xeyir verib, heç kimə verməyib. Bir salamla görsün, cazibə yaranır. Bir dənə namaz qılandan sonra, məsələn, dayanarsan, deyərsən, Əssəlamu əleyk, ya əmir əl-müminin. Əssəlamu əleyk, məsələn, ya əba əbdillah. Bir dənə salam, bir salamla görürsən, bir cazibə yaranır, sənə tutub aparar. O mənəvi aləmdə səni çəkərlər, apararlar. O namazdan sonra salamlara adi baxma. Onlar o salamların birində bir dəfə bir cazibə yaranır, özün də bilməzsin, hara gedərsən. Bir bəhanədir ki, kimdir Peyğəmbər, kimiymiş bu Peyğəmbər? Nə qədər oxşamışıq bu Peyğəmbər? Bu ümmət olaraq görürsən, bu ümmət öz Peyğəmbərinə nə qədər oxşayıb? Nə
Nə qədər gedib bağlanmışıq bu peyğəmbərə görürsən. Onlar ki, xoşbəxt olublar, nicat tapıblar. Onlar bağlanıblar, onlar özlərini bağlayıblar ora. Əleyhissalam Mədinədə deyirlər, hansı yeməyi hətta yeyərdisə, Salman da həmin yeməyi iştahası düşərdi. Mədainində o yeməyi yerdi. Bu nə rabitədir, nə əlaqədir? Uhudda Peyğəmbərin dişi sınanda Üveysin də dişi sındı. Bu nə əlaqədir, bu nə rabitədir? Bu ruh gedib, hardan hara gedib onu tapıb, bu cazibə hardan yaranıb? Ömrünün axına qədər Peyğəmbəri görməyib bu adam. Biz nə qədər oxşamışıq Peyğəmbərə? Biz elə öyrəşmişik, həmişə Salmandan danışaq, Üveysdən danışaq, Əbu Zərdən danışaq. Deyə, bəh-bəh, kişilər nə qəşən gömür yaşayıblar, nə böyük insanlarmış. Bu sözlər bunun üçün deyir ki, biz Salmanı tərifləyək. Bu sözlər bunun üçün, axı, biz nə vaxt Salman kimi olacaq? Axı, biz nə vaxt Əbu Zər kimi olacaq? Axı, biz nə vaxt Üveys kimi olacaq? Bu söz bunun üçün deyir ki, Üveysi tərifləyə deyə, Üveys nə böyük adam sanmışsan. Bu söz bunun üçün, axı, sən nə vaxt Üveys kimi olacaqsan? Biz Quranı öpürük, qoyuruq məsələn başımız üstünə. Axı, niyə öpürük bu kağızı? O kağızdır da, kağızın üstünə yazıblar. Deyir, yox, ilahi ayələr kağızın üstünə yazılıb. O ayələr yazılmamışdan qabaq, o kağızı öpməzdi ki. O kağızın üstünə ayə yazılıb, olub müqəddəs. Artıq o ayələr onu müqəddəsləşdirib, biz də onu öpürük. O bir dənə kağız ayə ilə ünsiyyət tapıb, dəyərlənib, olub dəyərli. Niyə bizim ruhumuz Quranla belə ünsiyyət tapmır görəsən? O ayələrlə ünsiyyət tapmır görəsən? Allah Həzrət İbrahimi Quranda tərifləyir. O bir neçə dənə sifət sahibi İbrahim üçün. Biri də budur, buyurur, Ləm yəku minəl müşrikin. Çox sadə bir vəsfdir də ayədir. Allah buyurur, İbrahim müşriklərdən deyildi. Bunun bir zahiri mənası var. Siz də deyər, soxu, bu nə böyük vəsfdir ki, İbrahim müşrikdir, məlumdur, Peyğəmbər müşrik olmaz ki. Zahirən baxsan, bir çətirliyi yoxdur. Amma əslində məsələ çox yuxarıdır. Həddindən artıq çox yuxarıdır. Ayənin demək istədiyi mövzu həddən artıq çox yuxarı bir şeydir. Allah demək istəyir, İbrahim elə bir məqama gedib çatıb ki, hətta Cəbrailə baxmağa belə ehtiyac bilmir. Hətta Cəbrailə baxmağı belə şirk bilir. Allah buyurur, ləm yəku minəl müşrikin, o ki, müşrik deyildi. Ancaq Allaha baxır. Bu dərəcəyə çatıb. Hətta o səhnədə ki, odun içinə gedir. Çox rəğbətlə, çox şövqlə, rəğbətlə qarşılayır. Həzrəti Cəbrail gəlib deyir, ənə ki, hacətun, İbrahim bir hacətun var. İstəyim var. Mancanağa qoyub atıblar İbrahimi. Həzrət İbrahim, bura elmuhu kəfabi hali. Ehtiyacım var, amma sənə demərəm. Sənə ehtiyacım yox. Ehtiyacım var, Allaha ehtiyacım var. Dost istəyir yanım, mənim üçün xoşdur. Qoy, baxsın mən də yanım. O ancaq Allahı görür o nöqtədə. Artıq başqa heç nəyi nəzərə almır, heç nəyi görmür. Odur, Peyğəmbərin duası var imiş. Allaha dua eləyərmiş Peyğəmbər. Gör, Allahla necə danışır. Deyərdi, ilahi, o necə ana südəmər uşağı tərbiyə eləyir. Allah, o südəmər uşaq kimi məni tərbiyə elə. O uşaq hər şeyində anasına möhtacdır, südəmər uşaq. Hər şeyində. Anası onu bələməlidir, anası onu yedizdirməlidir, anası onu təmizləməlidir. Hər şeydə anasına möhtacdır. Peyğəmbər deyir, İlahi, o südəmər uşaq kimi məni tərbiyə edir. Yəni, mən hər şeyimdə sənə möhtacım. Hər şeyimdə sənə möhtacım. Yəni, İlahi, ixtiyarımı vermişəm sənə. Özümə aid heç nə saxlamamışam. O məqama gedib çatıb deyə Allah Peyğəmbər üçün buyurur, Peyğəmbər, və ma rəməytə iz rəməyt, və lakin Allahə rəmə, Peyğəmbər, o daş ki, sən götürdün döyüşdə müşriklərə atın, o sən dörüdün, o daş atın, mən idim, və lakin Allahə rəmə,
Allah idi o daş atan. Allah daş atmamışdı ki. Yəni deməsir o iradə ki səndə var, o iradə elə Allahın iradəsidir. Görək imanın ləzzətini dadasan. Mən bilmirəm, mən dadmamışam, amma dadanlar oxuyursan, tarixi görürsən. Məsələn, mən bilmirəm ki, Bilal Həbəşi nə dadmışdı. O isti qumun üstündə onu uzadırlar, o isti qumun üstündə isti daşı qoyurlar onun sinəsinə. O halında ki, deyirdi, la ilahe illallah, o bilmirəm, o imanın hansı ləzzətini dadmışdı ki. Heç bizim o rahat vaxtımızda yadımıza düşmür zikr eləyə, la ilahe illallah. Amma Bilal o isti qumun üstündə, sinəsinin üstündə isti daşı qoyurlar, deyirdi, la ilahe illallah. Şirk nədir? Allahı danmaq nədir? La ilahe illallah. İstəyirsən bu vəziyyətdə Allahı danım. O dadıbdır, o ləzzətin dadıb. Biz o asudə vaxtımızda heç bir yerimiz ağrımır, oturmuş, heç yadımıza düşmür. Yüz dənə məsələm denəndə, la ilahe illallah. O da Peyğəmbər belə şəxsiyyətdir. Peyğəmbər bəhanə axtaran bir adamdır. Ümmətin gəzir elə, hey, görüm, bir bəhanə var, bir nəfərə bir cəzb eləyim. Allah belə vəsv edir Peyğəmbərimizin üçün. Əzizun aleyhimə anittum. Allah deyir, bir üstü Peyğəmbər kimdir? Peyğəmbər o insandır ki, sizin əziyyətə düşməyimiz Peyğəmbərə çox çətindir. Peyğəmbər istəmir siz əziyyət çəkəsiniz. Deyirsən Peyğəmbər kimdir? Sən günah eləyəndə Peyğəmbər əziyyət çəkər. Bax, Peyğəmbər bu adamdır. Günə qədər sevir bizi. O necə ata istəmir, uşağı pis yola düşsün. Ata istəmir, uşağı əziyyət çəksin. Allah deyir, Peyğəmbər bir ata kimi istəmir, siz əziyyət çəkəsiniz. Uhud müharibəsində vurdular Peyğəmbərin dişini sındırdılar. Özü yaralanmışdı. Ravidə gördüm, üzündən elə qan tökülür Peyğəmbərin. Bir nəfər dedi ki, ya Rəsulullah, niyə nifrin eləmirsən? Bunlara nifrin elədi. Sən nifrin eləsən, Allah bunları məhv eləyər. Deyir, Peyğəmbər dedi, yox, mən nifrin eləyən deyiləm. İnnama bu istu rəhmətən. Axı, bu cümlə, aləm fədə olsun bu cümləyə. İnnama bu istu rəhmətən. Mən rəhmət üçün nazil olmuşam. Mən rəhmət üçün məbus olmuşam. Mən gəlmişəm, rəhmət üçün gəlmişəm mən. Mən məhəbbət üçün gəlmişəm. Lənət eləmək üçün, nifrin eləmək üçün gəlməmişəm. Amma deyir, gördüm, əllərin qaldırıb bu vəziyyətdə ki, qan tökülür üzrünün, əllərin qaldırıb ki, dua eləyir, yaxınlaşdım, görmə, xalq, bu vəziyyətdə nə deyir? Deyir, gördüm, deyir, Allahum məhdi qavmi fə innəhum la yələmun. Allah bu qövmü rəhm elə qövmü. Allah bu qövmə hidayət elə bu qövmü. Bunlar bilmirlər, bunlar başa düşmürlər, bunlar cahildirlər. Bunlar mənlə müharibəyə gəliblər, amma bunlara bəla göndərmə. Hamısı müşrikdir, hamısı kafirdir. Kafirə dua eləyir, müşrikə dua eləyir. Peyğəmbər belədir, belə Peyğəmbərdir. Bu bir tərəfi, ondan sonra bura hərisun aleykum. Peyğəmbər sizə qarşı hərisdir. İstəyir elə hamı hidayət olsun. Bir dənə... Bir dənə hədisdə var, deyir, mənə bir dəfə çox çətin keçdi, Peyğəmbər özü deyir. Deyir, mənə bir dəfə çox çətin keçdi. Ən çətin, deyir, səfərim idi. Məkkədə, deyir, o qədər ki, əziyyət verdilər. Daha Peyğəmbər Məkkədə qala bilmədi, çıxdı Məkkədən, düşdü yola, getdi Taifə tərəf. Gəldi Taifə tərəf, deyir, Taifə gedəndə iki nəfərlə rastlaşdım yolda. Bir yerdə biraz yol getdik. Onları dəvət elədim ki, Allaha iman gətirir, mən o Allahın peyğəmbəriyəm, din var, şəriət nazil olub. Deyir, onlar da məni məsxər elədilər, güldülər mənə ki, sən nə danışsan, peyğəmbərsən, sən ayə nazil olub sənə. Dedilər, sən yalancısan, əziyyət verdilər peyğəmbərə. Peyğəmbər deyir, Taif mənim üçün çox ağır, çox çətin keçdi. Peyğəmbər dedi, yaxşı, dəvətimi ki, qəbul eləmirsiniz. Bir dənə xahişim var, heç olmasa heç kəsə deməyin. Gedib Taifdə heç kəsə heç nə deməyin. Bunlar Peyğəmbərdən qabaq gəldilər, çatdılar şəhərə, səs-küy saldılar ki, bir nəfər gəlir Taifə ki, Peyğəmbərlik iddiasındadır, yalancıdır, gəlir sizi aldatmağa belə.
Danışdılar, Peyğəmbər deyir, şəhərə girəndə gördüm, küçələrdə cəmaat dayanıb, ətəklərini doldurublar, daşınan məni gözləyirlər. Deyir, elə bildim ki, bunlar, başa düşdüm ki, məni vurmaq üçün dayanıblar. Deyir, elə daxil olmuşdum şəhərə, məni daşladılar. O qədər daş vurdular, Peyğəmbərin ayaqlarından qan tökülürdü. Bir dağ var idi, Peyğəmbər qaçdı, getdi o dağa tərəf. Orada bir yerdə dayandı ki, cəmaatdan uzaqlaşsın. Oturdu, əl-əyağın qanın sildi. Ondan sonra deyir, yenə o duanı oxudu ki, Allah bu qövmü hidayət elə. Allah bunlar başa düşmürlər. O da Allah bürü, əzizun aleyhimə ənittum. Bu, həmin o insandır ki, insanın günah eləməsi ona çətindir. Bu, həmin o şəxsiyyətdir. İnsanın səhv yol getməsi ona çətindir. Ravidir, gördüm, əllərin qaldırıb deyir, Allahümmə əhdi qovmi, Allah bu qovmi hidayət elə. Fəinnəhum la yələmun. Bunlar başa düşmürlər. Bəla nazil eləmə bunları. Bunlar nadandılar, bilmirlər ilahi. Peyğəmbər hamıya aşıqdır. Hamıya aşıqdır. Amma möminlər üçün xüsusi süfrəsi var. Və bil mümininə Raufun Rahim, möminlər üçün çox mehribandır. Möminlərə qarşı çox rəhimlidir, çox məhəbbəti var. Bu cür bir peyğəmbər, bu cür rəhmət, bu cür əxlaq, bu cür əzəmətli bir peyğəmbər dünyasını dəyişir. Bu cür əzəmətli bir peyğəmbər 63 illik dünyada yaşamağı ilə, bu dünya ilə vidalaşır. Ki, bir Həzrəti Əzrail bir qapıya gəlib ki, icazə alıb o qapıdan girir. Və ümmət o qapının möhtəramını saxlamadılar ki, xanım Zəhra deyirdi, siz bir qapını yandırırsınız ki, Cəbrail bu qapıdan keçəndə icazə alıb keçirdi. Əzrail bu qapıdan keçəndə icazə alıb keçirdi. Allah bizi Peyğəmbərin rəhmət süfrəsində əyləşənlərdən və o süfrədən bəhrələnənlərdən qərar versin. Allah bizim əxlaqımızı Peyğəmbərin əxlaqına bənzətsin. Allaha ant verirəm izzət və cəlalına xatir. Allaha ant verirəm bu əzəmətli Peyğəmbərinin hörmətinə xatir. Bizim günahlarımızın üstündən qələmi əff çəksin. Allaha ant verirəm Peyğəmbərin hörmətinə İmam Zaman ağamızın zuhurunu təcil eləsin. Allah sənə ant verir Peyğəmbərin hörmətinə, dünya və axirət bizi Peyğəmbərdən və onun əhl-i beytindən ayrı salma. Allah qiyamət günündə bizi Peyğəmbər və onun əhl-i beyti ilə məhşur elə. Allah bizim axır aqibətimizi xeyirli qərar ver. Allah bizim əxlaqımızı Peyğəmbər əxlaqına bənzət. Allah bizim nəfsimizi islah eləməkdə bizlərə tofiq inayət elə. Allah iltiması dua istəyənlər olub, onların nə hacətlər var, onlardan qəbul elə. Allah xəstələr var, xəbər göndərənlər var, nə xəstəlik, hər kimin hər nə xəstəsi varsa şəfa, kəramət elə. Allah yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə, İslama xidmət eləyənləri müvəffəq elə. Əskərlərimizi, zabitlərimizi ki, məxsusən batil cəbhə ilə vuruşurlar. Allah onları qalib elə, Allah şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə, Allah vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə, sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa-i Kazım hörmətinə fərəc inayət elə, özlərinə və ailələrinə səbrət ailə. Allah bizi dünyada Peyğəmbər kimi yaşayanlardan qərar ver, Allah Peyğəmbərə oxşayanlardan qərar ver və qiyamət günündə Allah əziz Peyğəmbərindən bir yerdə məhşur olanlardan qərar ver. İmam Zaman ağamızın zuhurun bizim zamanımızda qərar ver və İmam Zaman ağamızın zuhurun təcil elə. Və salamu aleykum və rəhmətullahi və bərəkatuh. Son verdi xətmi mürsəl Son verdi xətmi mürsəl Zəhrayə ət hər ağlar Yer göcəyibdi qar ət Duxdı Peyəmbər ağlar Duxdı Peyəmbər ağlar
Muhammed ya Muhammed, Muhammed ya Muhammed, Habib ya Muhammed, Muhammed ya Muhammed, Habib ya Muhammed, Habib ya Muhammed, Erşe Hudaya Cibril nesbetti gâre persem, göz yaşını gəminde zehra töker demadem, ağlattı er şoför şi şahen şehid alem, yandırdı ma sevani göyde melekler ağlar, göyde melekler ağlar, Muhammed ya Muhammed, Muhammed ya Muhammed, Habib ya Muhammed, Muhammed ya Muhammed, Habib ya Muhammed, Habib ya Muhammed, Zehra deyir atam Fettah Khaybar ağlar, Zehra'ya hem sedadı bu gemde Heyder ağlar, bu gemde Heyder ağlar, rengi solubdu gülteş hatun-i mehcer ağlar, rihlet edip peyamber alem serazer ağlar, alem serazer ağlar, Muhammed ya Muhammed, Muhammed ya Muhammed, Habib ya Muhammed ya Muhammed, Habib ya Muhammed, Habib ya Muhammed. Gördü hanım el ağlıyor. Ya İmam-ı Zaman, ceddimin yasında sənə tamam peygamber ümmətinə başsağlığı ərz edirəm. Hamı ağlayır amma hamıdan çox ağlayan Zehra xanımdı. Birden gördü kapı döyüldü. Peygamber mübarek gözlerini açdı. Buyurdu qorxma Zehra. Kapı döyən kim idi? Buyurdu qorxma Zehra, emri haqq olmuş bugün nazil mənə. Git, git kızım aç kapını, mihmandı Ezrail mene, melekul maut gelip istiyir benim canımı alsın, gebze ruh etsin beni kızım, ağlama. Ağlama olma perişan, səbri qıl Zehra kızım. Hökmü xəllaq yazal olsun gərək, icra kızım, qabizilər vaxidir öz əmrinə,
dara kızım bir icazə daxil olmaz. Əhli hürmətdir bala. Bala bu kapını döyən Əzraildir. Heç evə icazə ilə daxil olmaz. Amma bir icazə daxil olmaz. Əhli hürmətdir balam. Ahirin didarımızdır, vəxtir elədir bala, gəlib məni yaparmağa. Eyvay, ey, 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 ey. Ümmətin yetim qalan gecəsidir İmam-ı Zamanağa. Bu dil bu Əzrail gəlibdir qəbz-i ruh etsin mənim. Güllərin tarax edib xamuş edə bu gülşəni. Ey mənə ruhu rəvan Allaha tapşırdım zəni. Ver icazə qızım qapını yaz günan. Ver icazə daxil olsun peyki sübhan mənzilə. Hökmü icra eylesin, gelsin rızayı, həq ələyə. Bunları buyurdu Peygamber, gözün yumdu. Belə deyə, ya Resulallah, o Əzrail iki, mələkül mauti iki, sənin qapı döyərdi icazə yala. Səndən sonra o qapını yandırdılar, ya Resulallah, ya. O çox istədiyin Zəhranın qabırqaları sındı ya Resulallah. Yeddi nəfər gəldi xanım Zəhranın dəfninə. Hamılıqla bir yol deyə ya Zəhra. Dəfni Zəhranı bilib, ya Allah. Əli Mola Əli xanım Zəhranı dəfn eylədi. Dəfni Zəhranı bilib, əzrarı isyan etdilər. Xəlqi təhrik eləyib, qəbrizdə tüqyan etdilər. Neçə gündən sonra istədilər Zəhranın qəbrini açsınlar. Bu xəbər dərhəm edib şiiri xuda əhvalını bağlayıb başı əli forən qəzəb dəsmalını. Yavaş yavaş istəyirəm məsumlara təvəssül eləyəm sözü gətirəm Kərbəlaya. Əliyə xəbər verdilər Zəhranın qəbrini istəyirlər açarlar dağıdalar. Zülfüqara əl atıb döndü qəzəb dəryasına. Getdi qəbristanə baxdı qeyzilənə dalsına. Səslənib ayam gəlibsiz əli dəvasına. Qorxuya düşdü cəmaət tərki məqsəd etdilər. Təş qoyub molanı qəbristən cəmaət getdilər. Saldı bu söz yadıma Kərb-i Bəla Zərazını, ya İmam-ı Zəman. Saldı bu söz yadıma Kərb-i Bəla Zərazını. Çün Hüseynin qətli gədə yom yaşurazını. Salma dünyadə nədən bəz Kərbəla Zəhrazını. Mola Əlican, sən ki Zəhranın qəbrinin üstündə tək qaldın, Aşura günü bir yolu salıydın Kərbəlaya. Təllidən meydanə qaçdı dərk edə qardaşını. Şimrəlində gördü qardaşın kəsilmiş başını. Ay Allah, yana yana denə ya Hüseyin. Olmadı mümkün gedib qardaşının nəşin tabı. Ya Hüseyin quyan qeyddi eyləsin məhşər bir pop.
Hökm olub leşkar Hüseynin nəşüzdə acaba. Zeynəbi fəryadı salmış səmavata tənin. Harda qalmışdınız zahid ya əmir əl-müminin. Kızın Zeynep kalıp dediler kardeşimin neşinin üstünde atacaklar. Peygamber özü de razıdı ya biz İmam Hüseyin'i okuyak. Bugünkü peygamber can verirdi. Hüseyin'i aldı sinnesinin üstüne dedi hamı ağlasa da sen ağlama. Senin günü ve gün satmaz. Bu haber. Bu haber Zeynep sabrını elden alır. Bazıya diyeler, kardeşimin neşinin üstünde azabılır. Xudaya and verirəm seni hanım Zeynep'in yüreğinin kardeş dağına. Cavan balalarımız ölürler Allah. Anaları bazıları ağlar kalır. Bundan artık bacıların alaların kalbinin dağlanmağına icazə verir. Bu haber bicara Zeynep səbrini elden alıp üz Nəcəf səmtə tutup feryadı vaveyl azalıp üzün dolandırdı Nəcəf səmtinə. Gəl ata Nəşi Hüseyn atlar ayağında qalıb. Ya özün gel, ya kömək göndər Əbəl Fəzli mənə. Ya özün gel, ya özün gel, ya kömək göndər Əbəl Fəzli mənə. Qalmışam avarə sərgəndar. Dəxilən mən sənə ay ata. Eyvah Hüseyn. İhsan eləyirəm bu gözəl rozəm inşallah. Cavan şəhid qardaşlarımızın ruhuna ümidvaram İmam Hüseyn ağanın qonağıdır. Çün İmam Həsən ağanın da şəhadət gecəsidir. Bir cümlə ha. Qardaş qardaşı qəbrə qoyacaq zətin olar. İmam Hüseyn ağa o ciğerleri doğranan kardeşi koydu Bəqinin torpağına. Yat burada. Kardeş senden sonra okumasam düz olmaz ki İmam Həsən ağa da gerek yadır. Senden sonra Munis mənə feryad o nevadır. Allahu Ekber. Senden sonra Munis mənə feryad o nevadır Həsən can. Mədfən sənə Yəsrib mənə də Kərbəladır ay kardeş. Yat burada. Yat burada anam Fatimiyəm. Yat burada anam Fatime'yi zar ile bahem. Ben de yatarım orada elem dar ile bahem ay garda. Eyvay Həsənim ey. Eyvay Həsən. Zaman ki can verir İmam Həsən ağa, ilk dadə çağırdığı bacısı Zeynəb oldu. Dadə gəl Zeynəbim, mehriban xahərim, təşdi hazır eylə. Doğrandı ciğerim,
dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, mihriban xaharim. Dada gel Zeynep, mihriban xaharim. Teşti hazır eyle, doğrandı cigarim. Dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, mihriban Zeynep. Saçma kurban. Dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, mihriban Zeynep. Beni yordu bacı, dahi ehli zaman. Beni yordu bacı, dahi ehli zaman. Gel yetişti ecel, olmasan nicaran. Gel yetişti ecel, olmasan naciran. Ver haber Hüseyin'e, ağlama tökme yaş. Denen yandı Hasan. Gel dada ay kardeş, gel dada ay kardeş. Dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, mihriban Zeynep. Ver haber Hüseyin'e, ağlama tökme yaş. Dinen yandı Hasan. Gel dada ay kardeş, ay nuri eynim. Ölürüm tez gel Zehra yanına, ya gidirim tez gel. Dada gel Zeynep, mihriban Zeynep. Dada gel Zeynep, mihriban Zeynep. Beni yordu bazı, dahi ehli zaman. Beni yordu bazı, dahi ehli zaman. Gel yetişti ecel, olmasan naciraya. Kolları gelen ebel fes sernego nelen ebel fes sakkaye haram ebel fes sernego nelen ebel fes derdimiz var ebel fes eyle devam ebel fes yaz aşiga ebel fes çar bu bela ebel fes yaz aşiga elem dar
Əbəl. Çar bu bəla. Əbəl. Fəz. Rihlət edib Həzrəti Taha bugün. Rihlət edib Həzrəti Taha bugün. Vay ata vay səslir Zəhra bugün. Vay ata vay səslir Zəhra bugün. Qəm yetib Hüseynə, Mahi Məşriqeynə. Qəm yetib Hüseynə, Mahi Məşriqeynə. Mələklər ağlar, mələklər ağlar, mələklər ağlar, mələklər ağlar, mələklər ağlar, mələklər ağlar. Bəzmi əzar olsaydı rizvan olub, əhli cinan zar o pərişan olub. Ma xələqullah hamı giryan olub. Ağlır ma səva dildə Müstəfa. Mələklər ağlar, mələklər ağlar, mələklər ağlar, mələklər ağlar. Ya səbatıb nalə edirəm biyam. Ya səbatıb nalə edirəm biyam. Cənnət-i firdos idi matəm səram. Hura mələk eylir ney tək nəvə. Mələklər ağlar, mələklər ağlar, mələklər ağlar, mələklər ağlar. Tənik cəhal etdi bugün Müstəfam. Ərşi xuda vəndə çəkildi qaram. Məclisim altəm olub ərz o səmal. Məclisim altəm olub ərz o səmal. Məclisim altəm olub ərz o səmal. Qudsiyan Rozəxan Qəmzədə Huriyan. Mələklər ağlar, mələklər ağlar, mələklər ağlar, mələklər ağlar. Dilvə qurban bir də. Mələklər ağlar, mələklər ağlar, mələklər ağlar. Rihlətdən vəxtdə Rəsul-i Xudam gördü qızı Fatimə eylir nəval. Rihlətdən vəxtdə Rəsul-i Xudam gördü qızı Fatimə eylir nəval. Səslədi gəl yanıma çox ağlama. Səslədi gəl yanıma çox ağlama. Fatimə ağlama, qəlbimi dağlama. Fatimə ağlama, qəlbimi dağlama. Mələklər ağlar, mələklər ağlar, mələklər ağlar, mələklər ağlar. Qoydu Hüseyn sinəsi üstə əlin. Görcək olub şir xuda dil qəmin. Çöksüdü o dəm, çöksüdü o dəm, surətə vəş gitərin. Qolları qələ, Əbəl fəz. Sərnə qonələ, Əbəl fəz. Səqqayə hərən, Əbəl fəz. Dərdimizlə, Ələmdə. Eylətə var, Əbəl fəz. Yaz bu cənə, Ələmdə. Kər bu bəla, Əbəl fəz.
Hüsem var. Vay vay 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 Hasan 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 var. Vay vay Rıza var. Vay vay Rıza var. Vay vay Rıza var. Ağanında şehadet edik. Bir bend. Ağaya inşallah tevessül eləyək, ondan dua eləyək. Bir kəsəm qəribəyəm, bağrı qan ilahi. Bir kəsəm qəribəyəm, İmam Rızağa sənə təvəssül eləyirik. Cəbhələrə nəzər salasan qərib ağa. Bir kəsəm qərib ayayayam, bağrı qan ilahi. Dərdi qürbət ilə nadəvan ilahi. Yox yanımda məsumə, yox yanımda məsumə, ağlasın bu məzlumə. Bəs mənə kim ağlar, kim gözümü bağlar, gözümü bağlar. Ey vay qərib ağam, ey, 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 ey. Nə bacım yanımda var, nə mihribanım. Can verəndə olsun bari həmzəbanım. Axərin dəmimdir, gəlmədi cavanım. Oğlum gəlmədi. Xudaya and verirəm səni. Qərib ağa İmam Rızanın sənin yanında olan məqamın. Pərvərdigaram, and verirəm səni üç məsum. Həzrəti Peyğəmbər İmam Həsən ağa İmam Rıza ağa Allah. Onların sənin yanında olan hürmətinə, izzətinə, məqamına xatir. Bu gecə hər kəsin qəlbində nə hacəti var? Dərgahında qəbul eləm, bağışlamamış bizi bu dünyadan aparma. Allah, Peyğəmbər Ali Peyğəmbər ehtiramına, əskər və zabitlərimizi yerin göyün bəlasından, düşmən gülləsindən, şərrindən amanda saxla. Onları düşmən üzərində qalib eləm, iltimas eləyənlərin hacətlərini rəva elə. Xəstələrə, mərizlərə, məxsusən yaralı əsgərlərimizə Həzrəti Əbəlfəzəlinə şəfayə acil inayət elə. Pərvərdigara İmam-ı Zəman ağamızın zühurunda təcil elə. Qəlb-i nazənin İmam-ı Zəmanı bizlərdən razı və xoşnud elə. Ölənlərimizin ruhları şad və bil ğəffar əl-fatihəti mə'əssalavə.